Mənə qalib bilir ki, sən Lənkəranlısan, dələ babasısan. Deyirəm, bəli, Lənkəranlıyam, nə olur? Bəli, talışlar mənim ləhcəmə lağ elədi. Dələ babası, nə bilir, başladı mənim ləhcəmə lağ eləməyə. Məndən pis danışdı. Mən ona qalib dedim ki, dedim, bəyəm, talışlar Azərbaycanlı deyil. Dedim, mənim şəxsiyyətimi çıxartdım, göstərdim. Dedim ki, görürsün, nə yazılıb? Azərbaycan vətəndaşı burada yazılıb, düzdürmü? Bir hə, bir bəs Lənkəranlıdır da, talışam mən. Talışlar bayaq, Azərbaycanlı deyirsən, burada məni təhqir edirsən, mənim ləhcəmanlığa verirsən. Kanalımıza müraciət edən şikayətçi yol polislərindən narazı olduğunu bildirir. O əlavə edir ki, metronun 20 yanvar stansiyası yaxınlığında maşını saxlayaraq, hərbiçiləri gedəcəkləri ünvana aparmaq üçün yardım etmək istəyib. Bu əsnada yol polisi ona yaxınlaşaraq yanlış yerdə saxladığını bildirib. Vətəndaş məsələni izah edərkən polis onun ləhcəsinə tənqidi münasibət bildirib. Qeyd edək ki, videoda səslənən fikirlərə görə kanal 13 məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini dinləməyə və səsləndirməyə hazırıq. Mart ayının 20-si mən Kürovlu ərazisində gəlirdim. Azərsun ərazisində 20 yanvar tərəfdə Azərsun qabağında 2 dənə hərbiçi gördüm, maşın saxladım. Mən taksi işləmirəm. Mənim borcumdur ki, mən hərbiçilərə kömək edeyim. Onlar bizə görə vuruşurlar, bizə görə yaralanıblar, bizə görə şəhid olublar. Mən də hər zaman canla başla bütün hərbiçilərin qulluğunda canla başına hazıram. Mənim maşını saxlamağım, onları tutmağı 2 dəqiqə çəkmədi. Polis gəldi, müraciət elədi, burada maşın saxlamaq olmaz, bəs avtobusların yeridir. Deyirəm ki, rəis, burada deyirsiniz saxlamaq olmaz, bəs bu taksilər, bəs bunlar nədir, bəs bunlar burada saxlayırlar, yəni sizə pul verirlər. Mən taksi işləmirəm ki, görürsünüz ki, bu hərbiçidir, mən hərbiçisiz maşın saxlamışam. Mən qıraq adamsız maşın saxlamamışam, mən taksi işləmirəm. Sadəcə olaraq, mən bunlara kömək eləmək istəyirəm, mən borcumdur ki, mən bunlara kömək eləyim. Mənə qalib bilir ki, sən Lənkəranlısan, dələ babasısan. Deyirəm, bəli, Lənkəranlıyam, nə olur? Bəli, talışlar mənim ləhcəmə lağ elədi, dələ babası, nə bilir, başladı mənim ləhcəmə lağ eləməyə. Məndən pis danışdı. Mən ona qalib dedim ki, dedim, bəyəm, talışlar Azərbaycanlı deyil. Dedim, mənim şəxsiyyətimi çıxartdım, göstərdim. Dedim ki, görürsünüz, nə yazılıb? Azərbaycan vətəndaşı burada yazılıb, düzdürmü? Bir hə, bir bəs Lənkəranlıdır da, talışam mən. Talışlar bayaq, Azərbaycanlı deyirsən, burada məni təhqir edirsən, mənim ləhcəmə lağ edirsən. Mənim başladı dirəşməyə, sənə mən protokol yazaram, deyirəm nəyə görə, sən qanunu pozmursan, mən sənə şey göndərərəm, nə bilim, parkovka göndərərəm sənə. Deyirəm ki, mən heç bir qanunu pozmamışam. Sadəcə olaraq, mən bilirəm ki, insanam mən. Görürəm, televizorda görürəm, xəbərlərdə görürəm ki, 3 günü yoxdur, marşrutlar işləmir. Burada da taksilər qalıb. Mən də taksi işləmirəm. Mən də saxlamışam ki, kömək edib, hərbiçini maşına götürüb, aparıb, hara lazımdır, öz köməkliyim edim ona. Mənə deyir, sənə protokol yazaraq, nə bilim, belə elə, dedim, yaz, Allah canı sağ eləsin. 102-yə də müraciət eləmişəm, bunlar da heç bir köməkli göstərmirlər, deyirlər ki, nə bilim, biz müraciət eləmişik, ora zəng vurmuşuq, demişik, heç bir köməkli göstərmirlər. Saxlayıblar, posta mənə saxlayıblar, deyirlər ki, sən nişanı pozmursan. Mən orada heç bir nişanı da pozmamışam. Mənim maşını saxlamağım, mənim sürməyim bir olub. 2 dəqiqə çəkməyib, onlar maşına oturublar. Onlar da qayıb dedi ki, həmən polisə, dedi ki, biz də hərbiçi, müharibədə iştirak eləmişik, hərbiçi, bu qardaş sağ olsun, görüb bizi saxladı. Sağ olsun, biz hərbiçiyik. Onlara da başladı çoxu cavab verməkə. Mənim iki gözüm aydın siz hərbiçisiniz. Siz gelirsiniz, dövlətdən maaş alırsınız. Bu sözü dedi onlara. Canab Nazir, sizdən xahiş edirəm. Mən hədər yerə 40 manat nəyə görə verməliyəm? Mən bağlarımın boğazdan kəsib, mən 40 manat nəyə görə mən verməliyəm? Hədər yerə. Mənim səhvim olsaydı, deyərdim, rəis yaz. 40 manat deyil, 50 manat yaz, mənim səhvim olsaydı. Bak, mənim səhvim olmayıb. İş günü olmadığına görə mən deyir ki, sən bura saxlam, sən cərimə edirəm. Nəyə görə belə olmalıdır? Nəyə görə qalqı bu qədər, qalqı əziyyət verirlər, qalqın haqqını yiyirlər. Şəxsən mən əziyyətlə qazanıram, gəlir mənə ilişir, mənə cərimə yazır, mən uşaqların boğazına kəsim, mən gedim cərimə verim. Nəyə görə bu olmalıdır, canab nazir?
Sizden xahiş edirəm, bir vətəndaş kimi, bir Qarabağ qazısı olduğunu kimi olaraq sizden xahiş edirəm.